İsrail hərbi hava qüvvələri yeni nəsil Spark pilotsuz uçan aparatlarını qəbul edib. Bu barədə ölkənin müdafiə qüvvələrinin mətbuat xidməti informasiya yayıb. Məlumatda əsasən bu avtoların ilk partiyasının təhvil verilməsi mərasimi hərbi hava qüvvələrinin 144-cü eskadriliyasının yerləşdiyi Hazor avia bazasında baş tutub. Qeyd edək ki, yeni nəsil PUA kəşfiyyat əməliyyatları, quru qoşunlarının müşayiəti və atəşin tənzimlənməsi də daxil olmaqla geniş spektrli vəzifələri yerinə yetirmək üçün nəzərdə tutulub.